akşamınız hayır değerli izleyicilerim. Her birinizi öpürem. Öpürem sizi, var olun. Ne yaxşı ki varsınız. Değerli izleyicilerim, akşamınız xeyir olsun. Müqəddəs Ramazan bayramınız mübarək. Allah Taala hər bir evə sağlıq, ruzu, bərəkət, gözəl günlər nəsib etsin. Dilək də sizi təbrik etmək istəyir. Ramazan bayramınız mübarək olsun. İnşallah bütün orucularınız, dualarınız, namazlarınızı Allah qəbul etsin. Amin. Amin. Və sizdən bir ricamız var. Bilirsiniz ki, bütün müsəlmanlar məhz Ramazan bayramında bayram axşamı fitrə çıxarırlar. Ailədə olan adam sayına görə. Əgər siz də fitrələrinizi çıxarıb ehtiyacı olan kimsəyə verməmisinizsə, o zaman rica edəcəyik ki, balaca Xədicə üçün ayrılmış bank hesabına köçürəsiniz. Mən hekayə bölümündə Xədicənin bank hesabını paylaşacağım və həqiqətən də ehtiyacı olan bir ailədir. Çünki Xədicə ağır xəstəlikdən əziyyət çəkir. Ona dəstəyimiz məncə yerinə düşmüş olar. Fitrələrimiz də savab yerə, xeyir əmələ, gözəl işə getmiş olar. Hə, Dilək? Və sənin bir sözün də var idi, onu da de. Kim kimə mərhəmət edər, Allah da ona mərhəmət edər. Ay, sağ ol. Sənə qurban. Bayramınız mübarək olsun, sevirik sizi. Sağ ol. Eyni şey, rəqələr.